Rusiyanın Abxaziya və Gürcüstanın Sxinvali bölgəsindən qoşunların çıxarılması artıq hamıya məlumdur. Kaliberin təqdim etdiyi ekskluziv kadrlarda Laçın dəhlizi vasitəsilə Qarabağ bölgəsindəki sülhməramların müvəqqəti məsuliyyət zonasından Rusiya texnikasının çıxarılması prosesini müşahidə edə bilərsiniz. Yalnız martın 26-sında qeydə alınan bu görüntülərdə Rusiyalıların 4 ədəd UAZ Patriot, 1 ədəd Tiger, 3 ədəd KAMAZ, 1 ədəd Ural və 1 ədəd GAZ-66 çıxardıqları əks olunub. Bütün bunların fonunda Qarabağdakı Rus kontingentinin sayının artırılması xahişi ilə ermənilərin Putinə məktub yazmaları yalnız gülüş doğura bilər.